Nazirlər Kabinetinin Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə müvafiq qərarına əsasən icazə e-gov az portalının fəaliyyəti yenidən aktivləşdirilib. Azərbaycan Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyindən verilən məlumata görə 2020-ci il 6 iyun saat 00-dan 8 iyun saat 6:00-dək məhdudiyyətlərin tətbiq edildiyi müddətdə fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində işləyən şəxslərin hərəkətinə işə götürən tərəfindən həmin şəxslər barədə məlumatlar elektron imzadan istifadə edilməklə icazə e-govaz portalına daxil edildikdən sonra yol verilir. Daha ətraflı oxuyazın təqdim etdiyi növbəti materialda.